Sizin işiniz, gücünüz qutarıbdır, gəlib belə sual verirsiniz. Sual verirdim. İndi o nə sualdır? Fikirləşdiniz, elə bir dənə bu sual başınıza çatdı. Mübahiş bazlığa... Öyrənmişəm, niyə? Onun başqa yeri var. Onu biz Moskvada eləmişik. Martın 24-ü. İnşallah canını sağ eləsin. Bir dənə... Baba keçdi ha o gün. Mən danışmaq istəmirəm. Ələ babı, sən yoxsa danışmaq istəmirsən? Eləmişəm ki, cavan da öyrək, niyə eləmirik ki? Hamı eləyə bilər. Bəs nə bilirsən, cavan deyil, hamı eləmirik. Mübarəkbazlıq axırın dəfə məndə Moskvada oldu. Yəni, çox sağ olsun, Katyushan Allah canı sağ eləsin, əli. Yəni, onu təbrik elədim belə, necə lazımdır. Səhərə kimi təbrik elədim, saat gecə 12-dən sonra təbrik elədim. Çox sağ olsun. Bəli, belədir yəni. Mübarəkbazlığım belə keçdi mənə. Heç var. Niyə? Nəmi? Həftənin ikinci günü, keçən həftənin üçüncü günü. Necə eləmsən? Necə lazımdır o cürlə. Nəyəsə bir təbrik eləmək. Amma belə dilə fırlasaq, yəni bu barədə də hansı mənada desən, o barədə də belə bazıqır. İkisini həftənin ikisi eləmsən, mənə? Yox, o ayrı-ayrıqda olub, amma əsas sən dediyin sualı deyərəm ki, üstünlük versəm, bir barək bazıq ikinci günü olub. Amma yəni o tərsinə zəvv verəndə yox. Bəli, Sumqayıtda. Ben etməmişim, ben hep çalışırım. Evime ayda iki defa giderim, onun için iki gün giderim. Onda edirsiniz? Yok. Mübarək bazlıq özünə. Arası 3 ay. 3 ay, hmm. Harada etmisiniz? Harada, Bakıda.